Vaşinqton və London arasında əməkdaşlıq gündəmdədir. Səbəb Amerika Birləşmiş Ştatları prezidenti Donald Trumpın Böyük Britaniyaya səfəridir. Ağ Evdən verilən məlumata görə bu səfər sadəcə diplomatik görüşlərlə məhdudlaşmayacaq. Gündəm enerji və təhlükəsizlik məsələləri ilə zəngindir. Bəs bu sazişlərin Avropaya hansı təsirləri ola bilər? Daha ətraflı növbəti video materialımızda. ABŞ prezidenti Donald Trump bugün Böyük Britaniyaya dövlət səfərinə çıxıb. Ağ Evdən bildirilib ki, Trump səfər zamanı iri həcmli nüvə enerjisi sazişləri imzalamağa hazırlaşır. Planlara süni intellekt sistemlərinin gücləndirilməsi üçün yeni enerji stansiyalarının tikintisi, eləcə də NATO müttəfiqlərinin Rusiyanın nüvə materiallarından asılılığının azaldılması kimi müzakirələr də daxildir. Ekspertlər hesab edirlər ki, bu addım həm Avropanın enerji təhlükəsizliyini möhkəmləndirə, həm də Rusiyanın təsir imkanlarını məhdudlaşdıra bilər. Belə layihələrin iqtisadi və texnoloji tərəfləri də müzakirə mövzusudur. Digər tərəfdən də bu sazişlərin NATO-nun enerji təhlükəsizliyi üçün də təsirsiz ötüşməyəcəyi düşünülür. Ümumiyyətlə, ABŞ maraqlıdır ki, onun Avropadakı müttəfiqləri Rusiyadan enerji almasınlar və belə məsələlərlə bağlı, ümumiyyətlə özlərinin o enerji daşıyıcılarla bağlı problemlərini Amerikanın vasitəsilə çözsünlər. Yəni, Amerikanın bugün Avropaya satacağı kifayət qədər neft və qazı var. Amerika da istəyir ki, bu məhsulları özü Avropaya versin və Rusiyanın bütün ticarət əlaqələrini kəssin. ABŞ və Böyük Britaniyanın diplomatik gündəliyi yalnız enerji layihələri ilə məhdudlaşmır. Analitiklərin fikrincə regionda sabitliyin qorunması, Avropada təhlükəsizlik təşəbbüslərinin gücləndirilməsi və həmçinin Polşa üzərindəki hava məkanının müdafiəsi də əsas prioritetlərdəndir. Bu addımların həm transatlantik münasibətlər, həm də regionda geosiyasi balans üçün mühüm əhəmiyyəti vurğulanır. Rusiya-Ukrayna müharibəsinin nizamlanması Avropa dövlətlərinin təhlükəsizliyinin perspektivləri və eyni zamanda son dövrlər Polşa hava məkanının pozulması xüsusunda bir sıra təhlükəsizlik tədbirlərinin gücləndirilməsi və Rusiyanın aqressiyasının qarşısının alınması tədbirləri hesab edirəm ki, iki tərəfli siyasi gündəliyinin əsas istiqamətlərini təşkil edəcəkdir. Mütəxəssislər vurğulayırlar ki, Trumpın səfəri region üçün uzunmüddətli nəticələrə malik ola bilər. İmzalanacaq sazişlər enerji və texnologiya sahələrində yeni imkanlar yaratmaqla yanaşı, NATO və Avropa dövlətləri üçün strateji üstünlüklər də təmin edə bilər. Gələcəkdə bu təşəbbüslərin həm regional stabilliyə, həm də beynəlxalq əməkdaşlıq və innovasiya sahələrinə əhəmiyyətli təsirlərinin olacağı ilə bağlı ehtimallar da var. Beləliklə, səfər yalnız bugünkü gündəlik deyil, həm də gələcək perspektivləri müəyyənləşdirəcək.